Okey, fanatlara gələndə çoxları hesab eləyəcək ki, mən düz demirəm, amma mənim vecimə də deyil. Dəqiq desək, Yaponiya fanatları dünyanın ən yaxşı fanatlarıdır, buna əmin olun. Nəyə görə? Çünki onlar sizə heç vaxt bu eləməyəcəklər döyüş zamanı. Əgər səni Yaponiyada fitə bastılarsa, sən bir daha orada çıxış eləməyəsən çox güman. Bu dərəcədə pis çıxış etmirsən. Onlar hər bir anı izləyirlər, hər bir baş verən şey onlar başa düşməyə çalışırlar. Sən parterdə işləyəndə belə onlar səni fitə basmırlar. Amerika, onlar səni 15 dəqiqə ərzində fitə basırlar. Mən döyüşürəm və bu eşidirəm. Mən onların hər birinə, fit çalanların hər birinə şillə vurmaq istəyirəm. Çünki biz orada içəridə döyüşürük, siz isə PV içib bizə bu eləyirsiniz. Çünki siz action tələb eləyirsiniz. Xahiş edirəm, bircə dəfə qəfəsə daxil olun. Cəmi bircə dəfə çıxın, kimə qarşı istəyirsiniz döyüşün. Onlar sadəcə boş-boş danışırlar ki, qəfəsə çıxsam belə eləyərəm, elə eləyərəm. Əgər sən qəfəsdə olmamsansa, belə eləyərəm, onu döyərəm, onu aşırdaram deməklə deyil. Matt Madison, Matt Madison. Bu xanım divan üstündə oturub bizim haqda başı çıxmadan belə pis-pis şeylər yazan klaviatura qəhrəmanlarını susturmağa hazırdır. Bu xanım sifətinə çoxlu zərbələr alıb və sizdən daha çox hörmətə layiqdir, inanın mənə. Ona görə əgər siz UFC şousuna gedirsinizsə, heç vaxt bizi fitləməyin və əgər kimsə sizin üçünüzə hücum eləsə, onda geriyə addım atmayın. Siz bizim sənətə, idmana hörmət etmirsiniz və hələ üstəlik bizə fit də çalırsınız. Bax, əgər sən bu idman haqqında heç nə bilmirsənsə, səni izah edərlər. İllər əvvəl bu idmanın necə yarandığı haqda öyrənmək lazımdır. Heç çoxları bilmir ki, bunu Hensel Gracie ailəsi başlayıb. Çoxları belə əmindir ki, bunu Matt Hughes və Hensel Gracie başlayıb, hələ Royce-la Matt döyüşən zaman. Mən sadəcə belə fikirləşirəm ki, insanlar gördüklərini tam anlaya və zövq ala bilmirlər ondan. Ey, mənim hətta bir dəfə yadımdadır, bir dəfə oğlanı elə fitə bastılar ki, bilirsən dostum, sən döyüşməyə çalışırsan və çalışırsan ki, sənin qolunu cəhənnəmə qopardıb aparmasınlar. Sən o pozisiyada qalmağa davam eləməsən, sənin qolunu qopardacaqlar. Və bu zaman nə baş verir? Fanatlar başlayırlar səni fitə basmağa. Bax, mən buna öyrəşmişəm, mən action vermişəm hər dəfə onlara, onları doydurmuşam və buna görə də mən döyüşünü çox nuduzmuşam. Ona görə mən hər dəfə tələbələrimə deyirəm, fanatlara fikir verməyin, onlar heç bir şey bilmirlər. Bütün bunlara görə də mən daha döyüşlərə getmirəm. Çünki mən gedirəm, otururam onların arasında və onlar fit çalırlar. Amma onların üstünə gedəndə hamuya sifətini aşağı salır. Çünki sən bu fitin arxasında da durmağı bacarmalısan. Sən əgər Anderson Silva və yaxud Chael Sonnenin üstünə qışqırırsansa, Silva özü istəyib bu cür döyüşsün. Silva həmin döyüşdə bacarıqları daxilində döyüşürdü. Hamı bacardığını göstərir, ondan artıq heç nə. Hamı özünü sağlam saxlamaq istəyir. Ey, inanın mənə, biz son həddə döyüşürük. Düz deyirsən, düz. Bağışda, biraz gicdədim. Yox, yox, elə biz bunu eşitmək istəyirdik. Axmaq iki yüzlü fanatlar. Deməli, sən deyirsən ki, ən yaxşı fanatlar Yaponiyadadır, düzdür? Bəli. Onlar tamamilə başa düşürlər döyüşçü mentallığı nə deməkdir. Onlar fitə basmırlar, qışqırmırlar, sadəcə sakitcə oturub döyüşə baxırlar. Deməli, mən bir dəfə Krokopla döyüşürəm. Əlbəttə, döyüş vaxtı mən buna fikir vermirdim, amma təkrarına baxanda bu ən babat zərbə idi. Mən ona zərbə indirəndə exo bütün zala yayıldı, çünki sakitçilik idi. Sən zərbəni atırsan və səs bütün zala yayılır. Bax, belə fanatlar da oldu. Onlar hər şeyi görmək istəyir, hər bir keçidi. Braziliyalı fanatlar çox yaxşı fanatdırlar. Aman Allah, onları çox sevirəm mən. Onlar da səni heç vaxt fitə basmırlar. Çünki onlar başa düşürlər ki, döyüş davam edir. Onlar hər bir anı görmək istəyirlər. Gözəl fanatdırlar. Mən Amerikalıyam və Amerikalı fanatlar məni fitə basırlar. Mənim zəhləm gedir özümüzkilər məni fitə basanda. Bilirəm, birdən-birə bambit elədim, amma vecimə də öyl açığı. Amma bu bizim işimizdir, mən bunu etməliyəm. Evdə bizə ailəmiz gözləyir, etdiyimiz hər bir şey onlar üçündür. Bilirsən, mən ortaya hər bir şeyimi qoyuram. Sən bu idmanda ölə bilərsən, dost.